aylarda Azərbaycanda qiymətlərin artması, bahalaşma bəllidir. Ölkənin böyük əksəriyyətini təşkil edən az təminatlı təbəqə isə bahalaşma dövründə yalnız gündəlik qida məhsullarını necə qazanacağının dərdini çəkir. Bahalaşma Azərbaycan insanının probleminə deyil, dərdinə çevrilib. Görünən odur ki, bu dərddən çıxış yolu da yoxdur. Ölkədə ərzaq məhsullarının qiyməti hər gün bahalaşır. İqtisadçı ekspert Azər Mehdiyev də deyir ki, Azərbaycan qiymət qalxma dövrünü yaşayır. Hələ aylar öncə ekspertlər proqnozlaşdırırdılar ki, ilin sonuna doğru qiymət artımı qaçınılmaz olacaq. Ən mühüm amil kimi isə Azər Mehdiyev dolların bahalaşması ilə yanaşı, ölkəyə idxal olunan bütün ərzaq məhsulları üzrə rüsum dərəcəsinin artırılmasını göstərir. Azər müəllim, son vaxtlar ənənə halını almış qiymət artımından danışıq. Bir həftə ərzində bir neçə dəfə müxtəlif mallarda qiymət artımı müşahidə olunur. Səbəb nədir ki, bir həftə ərzində 3 dəfə, 4 dəfə bir malın, bir məhsulun qiyməti dəyişir? Əslində, Azərbaycan qiymət qalxımı dövrünü yaşayır. Ona görə ki, Azərbaycanda əvvəldən də, yəni bütün iqtisadçılar bunu deyirdilər ki, ilin sonuna doğru qiymət qalxımı prosesi qaçılmaz olacaq. Bu, həm ötən il baş verən devalvasiyaların nəticəsi olaraq hələ baş verən proseslərdir. Ona görə ki, istər-istəməz manatın dəyərdən düşməsi prosesi, ya dolların qalxması prosesi bazarda satılan məhsullara təsir göstərir. İkincisi, Azərbaycanda hələ ki, istehlak bazarlarında satılan məhsulların demək olar ki, 75%-ə qədər, 75-80%-i bu kənardan gətirilən məhsullardır. Və təbii ki, bunlar dollarla, belə deyək ki, onları alıb gətirirlər. Və Azərbaycanda manatın məzənnəsində baş verən dəyişiklər istər-istəməz onların satılmasına təsir göstərir. Ölkəyə dollarla daxil olur. Onlar ümumiyyətlə öz belə deyək, ticarət əlaqələrini dollarla qururlar və belə bir şəraitdə manatla satdıqları zaman o itkiyə getməmək üçün dolların istənilən qalxması zamanı onların məhsullarının qiymətini qaldırırlar ki, müvafiq olaraq itkilərə məruz qalmasınlar. Və burada da qayda belədir. Adətən manat ucuzlaşanda onlar qiymət qaldırırlar dollar qalxdığına görə. Ancaq hansısa məqamlarda manatın bağlaşması baş verirsə, bu qiymətlər geriyə şamil olunmur. Çünki Mərkəzi Bank bunu elan eləsə də, reallıqda insanların o dollar əldə etməsində qiymətlərdə ciddi bir dəyişiklik olmur. Bu da istər-istəməz bazarda davamlı olaraq qiymətlərin dəyişilməsinə gətirib çıxarır. Çünki onlar hər həftə və yaxud hər həftə bir neçə dəfə öz qiymətlərindən yenidən baxmalılar. Və nəhayət, ən mühüm amillərdən biri, özünüz bilirsiniz ki, yaxın vaxtlarda Nazirlər Kabineti ölkəyə idxal olunan, demək olar bütün ərzaq məhsulları üzrə rüsum dərəcələrini artırdı, çox ciddi artımlara məruz qaldı. Bax, o rüsum dərəcələrinin təsiri hələ kifayət qədər özünü göstərməyib bazarlarda. Yəqin ki, yaxın vaxtlarda həmin rüsum dərəcələrinin təsirini göstərdikdə biz növbəti qiymət dalğasının şahidi, qiymət artımı dalğasının şahidi olacaq. İqtisadçı ekspert onu da vurğuladı ki, Azərbaycanda 100% istehsal olunan yerli məhsul yoxdur. Kənd təsərrüfatı məhsullarının bahalaşmasının da özünün ciddi səbəbləri var. Ən çox qiymət artımı xaricdən gələn məhsullar üzərindədir. Ancaq biz eyni zamanda öz yerli məhsullarımızın da qiymət artımını müşahidə edirik və hətta mən sizə deyərdim ki, xarici məhsullardan daha baha olur yerli məhsullar. Normalda daha ucuz olmalıdır. Əvvəla Azərbaycanda 100% yerli istehsal olunan məhsullar yoxdur. Kənd təsərrüfatı məhsulları nəzərdə tutulur. Ölkədə istehsal olunan məhsulların komponentlər hamısı xaricdən gətirilir, bu bir. İkincisi, kənd təsərrüfatı məhsullarına gəldikdə isə, əvvəla həmin o kənd təsərrüfatında istehsal olunan məhsulların böyük əksəriyyətinin toxumundan tutmuş, gübrəsindən tutmuş, belə deyək ki, dərmanlaşdırmadan tutmuş bir çox elementlər yeminə qədər, məsələn, heyvandarlıqda, onların böyük əksəriyyəti xaricdən gətirilir və istər-istəməz məhsulların dəyərində oturur. İkinci bir tərəfdən, axı elə kənd təsərrüfatında yaşayan insanların özlərinin də yaşayış üçün lazım olan xərcləri artırsa, onların xərcləri artırsa, bunlar istər-istəməz də onu o məhsullara oturtmalıdır. Mən hesab edirəm ki, Azərbaycanda hələ ki kənd təsərrüfatı məhsullarının qiyməti belə qədər bu şikayətlər olduğu qədər də kəskin artıma məruz qalmayıb. Çünki bu gün demək olmaz ki, kəndçinin məhsulunun qiyməti qalxmamalıdır. Onlar da əziyyət çəkirlər, onlar da müxtəlif xərclər çəkirlər və o xərclərin müqabili mütləq onların yetişdirdiyi məhsulun müqabilində geri qayıtmalıdır. Əksinə mən deyərdim ki, bu qədər kənd təsərrüfatından danışmasına rəğmən Azərbaycanda bu gün kənd təsərrüfatı istehsalçısının məhsuluna normal qiymət qoyulmur. Qoyulmur. Bəli.
yəni baha olmalıdır. Yəni belə deyək də, burada artıq kənd təsərrüfatı bütün dünyada dövlət tərəfindən subsidiyalaşdırılan bir sahədir. İndi Azərbaycanda da bu subsidiyalar verilir. O başqa bir müzakirə mövzusudur ki, nə dərəcədə bunlar səmərəlidir. Ancaq dünyanın hər yerində adətən, xüsusilə ərzaq təyinatlı məhsullar, əgər bazarda hər hansı bahalaşmalar baş verirsə, hökumət kənd təsərrüfatı istehsalçısından özü baha alır və bazarı nisbətən ucuz çıxartmaqla o fərqi demək olar ki, belə deyək ki, insanlara o sosial zərbənin insanlara dəyməsinə qoymur, öz üzərinə götürür. Ancaq Azərbaycanda hələ ki, bu təmin olunmur. İndi bir məsələ də var ki, Azərbaycan son vaxtlar hökumət, belə deyək ki, xüsusilə ərzaq məhsullarının alınması üzrə bir dövlət agentliyi yaradıb. Yəni bundan sonra dövlət qurumlarını həmin agentlik mərkəzləşdirmiş qaydada bu cür ərzaq məhsulları, digər məhsulları almaqla təmin etməlidir. İndi bu sistem necə işləməyindən də çox şey aslında. Əgər bu sistem yenidən yalnız müəyyən oliqarxların nəzarətində olan holdinglər üçün işləsə, onların məhsulun alınmasından alınmasını təmin eləsə, təbii ki, bu halda yenə də kənd təsərrüfatı istehsalçısına, yəni xırda fermerə zərbə dəyə bilər, yəni də onun məhsulunda problemlər yarana bilər. Əgər yox, bu agentlik eyni zamanda xırda istehsalçılar üçün də normal şərait yaradarsa, bu təbii ki, kənd təsərrüfatının istehsalın artması baxımından müəyyən faydalar verə bilər. Ancaq bütün hallarda bu gün belə deyək ki, kəndçi bir çox səbəblərdən onun məhsul bahabaşa gəlir. Burada məhsullarlığın aşağı düşməsi də var. Onların belə deyək ki, istehsalının böyük risklərə məruz qalması da var. Yəni hava şəraitindən tutmuş ən müxtəlif hallarda kəndçi çox böyük ziyana məruz qalır və o ziyanı çıxartmaq üçün istər-istəməz məhsulun həcminin azalması adı altında qiyməti onu oturtmağa məcburdurlar. İndiki qanuncumdan pensioner heç nə alınmaq mümkün deyil. Yəni dolanışıq çox pis. Yəni bazar, ümumi bazar səbəti. Bazar səbətində çox pis. Zəifçilikdir yəni. Çox zəifdir. Çox həddindən artıq. Həddindən artıq qaldırıblar. Pensioner beli qırıldı pensioneri. Nə qaldırır hökumət, nə heç nə. 10 manat, 10%. O pensiyidir. Mən cavanlığımı verdim bu hökuməti yolunda. Hani pens, hani bu? Milyonlarla, milyardlarla Allah hamd olsun girirəm kənin içində ki, hökumət xeyri. Amma axırı nə oldu? Mənə heç nə, heç nə, sıfır. Nə oldu? O puldur, verir hökumət. İndi yəni siz aldığınız pensiya ilə hal-hazırda məsələn ərzaq məhsullarının almağa bu sizdəki pensiya çatırmı? Yəni aylıq ərzində? Yox, Allah hamd olsun qırıram belə bir ez ora, bir ez bura. Bax bir ez ora Allah hamd olsun. 180 manat puldur da aylığı. Aylıq bir bax işıq pulu, qaz pulu, su pulu, adada zibil pulu. Vallahi Allah hamd olsun.